İdmanda baş verənlər İdmanda xəbər buraxılışında. Əziz dostlar, hələ ki İdmanda xəbər buraxılışına adaptasiya olmağa çalışırıq. Yəqin ki, nəsə yanlışlıqlarımız olsa düzədəcəyik. Həbib Nur Məhəmmədov, karyeramı 33 yaşında bitirməyi düşünürəm. Atam mənə söyləyirdi ki, fiziki imkanlar 33 yaşından etibarən yavaş-yavaş tükənməyə üzrədir. Hal-hazırda 28 qələbəm var. Qələbəmin sayını 30-a çatdırmağı nəzərdə tuturam. 3-4 döyüşdən sonra bu barədə fikirləşərəm ki, mən də karyeramı bitirim. Dağıstanlı döyüşçü yaxşı vəziyyətdə olduğunu söyləyib. Xəbərlərimiz bu qədər. Siz idmanda işləyirsiniz. Zənglər bir yandan gəlməkdə davam eləyir, xəbərlərimiz də bitmək bilmir. Xəbərlər də ki, maşallah, bu gün nəsə doğğun. Çünki mətbuat konfransı olub, Banovun açıqlamaları var idi. Bəli, vacib açıqlamalar olub. Mobil telefon uğrunda qalib olmaq istəyənlərin bizə müraciətləri var. Söyləyin ki, həftənin 4 günü, 1-ci, 2-ci, 3-cü və 4-cü günlər saat 20-21 aralığında 596-71-04-də zəngləyib, o kimdir yarışında yarım finala çıxmaq lazımdır. Yarım finallar isə həmin həftənin cümə günü gerçəkləşir. 18 oktyabrda isə finalımız olacaq və finalda mobil telefon öz sahibini tapacaq. O kimdir yarışı isə 30 saniyə, 20 saniyə ərzində sizə zaman verilir. Seçilmiş şəxslərə söyləyirik kim olduğunu deyirsiniz. Ən yaxşı göstərici ən şəxs qalib olur və yarım finala yüksəlir. Şəhruz bəy, PSG Real Madrid hesab nə olar? İnstagramda gözləyən olmadı artıq. PSG-nin qələbəsi. Niyə qardaşım, Real o gündədirmi ki, PSG-ni udacaq? Niyə, heç bir oyuncusu yoxdur burada. Bəli, bəli, bəli. Hal-hazırda Real PSG-dən güclüdürmü? Gözəl. İkisi də zəifdir. Hesabı deyə bir dəqiqə. Hesabı neçə idi? 2-1 deyir. 2-1 Real qələbəsi. Şəhruz bəy, mobil telefonunuz xarabdır mı? Hə, utsaz özünüzə. 20 saniyə vaxtınız var. Seçilmiş şəxslər sizə söyləyirik. Kim olduğunu deyirsiniz, bir məsəl pas deyirsiniz. Səbirli və təmkinli olursunuz. Bizə diqqətlə qulaq asırsınız. Darıxmırsınız və s. və l. Ülvidən də başlayırıq, Emdar. Bəli. Gedəkmi? Hazırıq. Uğurlar sizə. Getdik. Tələsmə. Getdik. Ülvi Qılınç. İlqar Mikailov. Mikailoğlu. İslam Rızayev. Roman Polanski. Elvis Presley. İslam Rızayev. Cavab mən fikrim necə? Cavab necə oldu? Komedik aktyor. Nə olar, mənə susmaq imkanı verin. Qussun. İslam Rızayev xanəndə, müğənni. Böyük, çox böyük xanəndəmiz oldu. Neçədən neçə oldu? Həyəcandan belə oldu. Neçədən neçə oldu? 5-dən 2. Alo! Salam xanım, xoş gəldiniz. Sizdə mi qaş qoyun yerdə göz çıxartmağa zəng eləmisiniz? Ola bilər. Kimlə danışıram? Ha, niyə tanımadıq sizi? Varlanacaqsınız. Bəlkə başqa Gülaydı. Yox, yəqin ki. PSG Real. PSG Real Messi. Messi hakimdir. Çox mükəmməl yəni. Çox mükəmməl bir cavab. O yüzden yarışa keçək. Yaxşı. 20 saniyə vaxtımız var, bilməsəz pas deyirsiniz. Ona görə... Niyə? Allahım ya Rabbim. Ona görə də dünən yəni Messi qalib gəldi də. Qardaşım, başlayalım. 20 saniyə vaxtınız var, bilməsəz pas deyirsiniz. Ersan İlyasova. George Bush. Emil Bədalov. Sadio Mane. Nə baş verdi? 4-dən 2. Bayaqki dinləyicimiz neçədən neçə idi? 5-dən 2. Hal-hazırda o zaman Gülay öndədir. Gülay öndədir, bəli. Harada qaldım, manini oxudum, obrisini oxumadım. Zəngimiz var, zənglər də dayanmadan gəlir, qəbul etdiyi də səbirli olsun, qəbul edəcək. Hal-hazırda Gülay öndədir. Gülay xanım öndədir. SMS-ləri oxuyacaq, boşluq olan kimi. Alo. Salam bəy, kimdən danışırıq, xoş gəldiniz. Emili yoxsa Emil? Emili. Xayiş eləm, adınızı dizdir. Emil bəy, PSG Real. Hesab. 2-3-1-1-1 seçək. Hazırsız mı? Nə soruşmuruq? Nəyi? Qalatasaray. Bugün PSG-ni soruşuruq.
Yaxşı hesab nə olar Qasırı? Mən deyirəm ki, bugün Qasırı uyumayacaq, ona əminəm. Bilmədiyiniz halda pastin 20 saniyə vaxtınız var, vaxt itirmədən getdik, uğur var. Emildən də başlayırıq, getdik. Başla. Emil Balayev. Rəşad Eyyubov. Nikola Yurtseviç. Ziyafət Əskərov. Musan... Hə, Kivayətdim. Tamam. Nə baş verdim? 4-dən 2. Yurtseviç... Onu düz dedi. Onda 4-dən 3. Onu Azərbaycanca tərcüm edirdi məhşi. Nə baş verdi? Ziyafət Əskərov. Mən eşitmədim onu, ona görə qeyd eləmədim. Ziyafət Əskərov düz demədi deyəsən, doğru mu? Yoxsa dedin mi? Ziyafəti düz demədi. Düz demədi. Pas. Ziyafət Əskərov düz demədi. 4-dən 3. 4-dən 3? Bəli. O zaman Gülay keçdi. Keçdi, bəli, keçdi. Keçdi. Sıra sizdədir, 596-7104, mobil telefon uğruna hansız mübarizə gedir? Emin bəy və Atabala bəy finalda, yarı finaldadır. Mən hələ də anar xəbərlərin təsirindəyəm. Hə? Hələ də çıxa bilmirəm o təsirdən. Bu yaxşı tərəfidir. Qarabağımıza uğurlar arzu edirik. Mətbuat konferansında futbolçular, istər rəqib, istər bizim komandanın oyuncuları öz fikirlərini bildirdilər. Bəli. Qurban Qurbanovun açıqlamaları oldu. Həm də bizə tanış olan Lopeteginin açıqlamaları var idi. Bəli. Gördüyündən odur ki... Uduzmayacaq Qarabağ. Mən də belə hiss edirəm. Amma nəzərə alaq ki, Sevilla Avroliga klubudur. Ən çox Avroliganı qazanmış klubudur. Bəli, ən çox qazanmış klubudur. Çətin olacaq. Amma düşünsək ki, Qarabağın o əzimkarlığı var, məncə heç-heç eləmək olar. Bir-bir, nədən Atletico Madridlərdən xal almış Qarabağ Sevilla'dan xal almasın? 596-71-04 idmanda proqramını dinləyirsiniz. O kim diyarsını təqdim edirik. 20 saniyə vaxtınız olursa seçilmiş şəxsləri söyləyirik. Onun kim olduğunu deyirsiniz. Ən yaxşı göstərici cümə günü keçirəcək yarım finala. Yarım final günü cümə günü olacaq. Oradan siz daha bir şəxs finala yüksələcək. Finalımız 18 oktyabr müstəqillik günündə olacaq və həmin gün bir şəxs mobil telefon qazanacaq. SMS-ləri oxuyacaq, amma biz onu da nəzərinizə çatdıraq ki, hal-hazırda 4 tur arxada qalsa da İspaniya çempionuna qarşı oynayacaq. Hə. Azərbaycan çempionu ilə İspaniya çempionu qarşı-qarşıya gəlir. Çünki orada 3 qələbə 1 keçəcək, burada 4 oynayıb 4 qələbə qazanmış Qarabağ var. Alo. Yanınızdakı radio səsini tamam edin, alın siz efirdəsiniz. Kimlə danışırıq? Necəsiz? Estağfurullah. Ennur bəy, Paris Saint-Germain Real Madrid hesab nə olar? Heç-heçə. Qollu yoxsa qolsuz? Hesabı deyək. Qollu, belə deyək, 2. 2. Yarışımız aydındır mı sizə? Bəli. Mobil telefonunuz xarab mı olub? Xarab olmuyor. Olmaq üzrədir. Qalib olsanız kimə verəcəksiniz telefonu? Heç mi? Okey, sizə uğurlar arzulayıram və 20 saniyə vaxtınız olacaq bilmədiyiniz halda dərhal pas deyirsiniz, yaxşı mı? Getdi, iyi mi? Anar, sən səsləndirsən. Getdi. Musa Nağıyev. Vəfa Zeynalova. Kəmalə Priyeva. Həsən Turabov. Cavid Hüseynov. Cavid Hüseynov. Pas. 5-dən 3. 5-dən 3, amma alınmadı Səfər Əvrəsi, doğru mu? Bəli, alınmadı. 4-dən 3, Emili. Emili. Bəli. Hal-hazırda mobil telefonu əlində saxlayan, yarın final yolunda irəliyən Emili-dir. 5-6-71-0-da da aktiv. Final yolundadır. Mən isə axırıncı Cavid Hüseynov idi, değil mi? Cavid Hüseynov idi, futbolçu taba bilmən deyil. SMS-ləri oxuyacağım. Çünki biz xəbər vaxtından artıq SMS-lər gəlirdi. SMS-ləri tez-tez oxuyum. Zəngi var. Cümləyev yazır, yarışma var. Necədir? Hətta gözünün dinləyici qəbul edəcək. Qəbul edirik. Alo. Məllim, xoş gəldiniz. Necəsiniz? Kimdən danışırıq? Hüseyin. Nə gözəl adınız var? Gözəl adınız var. Hüseyin bəy, pasajer yal. Hesabı kim açar, kim bu da? Niyə Real bizim futbolumuz kimi geri gedir? Geri gedmir, yəqin ki, siz onu dinləmişsiniz, onların strategiyası var. Tamam. Davam olsun.
Real islahatlar aparır. Amma məncə Barcelona'nın vəziyyəti yaxşıdır. Barca Real'la toy gediləsidir. Əgər bir Dortmund'u da bilmək istəyirsə danışmaq etmək. Kardeşim, görəcəyik sizin PSG şov. Bir də gözür. PSG şov. Allahınız orada gətirdi ki, Neymar, Mbappesi, Cavani'si yoxdur. Gözlər, gözlər, bir də gözür. Sən PSG ilə... Gəbərcədə. Dünən Endur'dan iddiaya girdi. İmkan ver, qoy fikrimi. Gəl iddiaya, bir zaman iddiaya girəyim. Niyə? Nədən? Real udmayacaq. Real udacaq, udmayacağını demirəm. Barcelona yaxşı vəziyyətdə deyil, ondan danışıram mən. Mən öz komandamın halından məmnunam. Mən də öz komandamın halından məmnunam. PSG ilə sən Dortmund'u eyni tərəziyə qoyma. Mənim üçün bu dəqiqə Dortmund PSG-dən güclüdür. Xeyr, mənim üçün PSG Dortmund yox, Dortmund'dan 2 dəfə 3 dəfə artırdı. Hüseyin bəy qaldı bir kənarda. Hüseyin bəy, hesab alaq sizdən PSG-də yal. Real. Ya bugün bir Real azarkeşləri bugün Fransada necə qələbə qazanacaqlarını düşünürlər. Mən hər gedən heyrətlənirəm. Ha, heç bir hücumçusu yoxdur. Yəni o məşhur üçlü yoxdur. Nə olsun? Hücumçunu vurğulayırsa, yəni bəli. Bəli. Xüsusən də Real Madrid üçün. Realı qıcıqlandıracaq. Realı qıcıqlandıracaq, Real hazır keçlərini qıcıqlandıracaq tabir kimi nə deyimmi? Ümumiyyətlə xoşdurum. Yəni, Barca və Realla intriqa yaratmaq. PSG-nin ikinci heyəti Real Madrid-i məğlub edir. 11-1. 11-1. Hüseyin bəy, təbii ki, bu verişin gedişatıdır. Belə bir şeylər olur ki, 20 saniyə vaxtınız var. Bilmədiyiniz halda pas deyirsiniz. Sizə uğurlar arzulayıram. Yarışla bağlı nəsə qaranlıq nəsə varmı? Yoxdur, amma mən bir rəqəmdən xoşum gəlir. Məsələn, 3-1 var burada. 11-1. Qardaşım. İndidən yarış qaldı qırağa. İnşallah qalib olacaqsan. Mən oxuyuram. Realı oxuyacaq yarışı. Diqqətlə qulaq as. Yaxşı ki Barcelona'nın əlinə düşmədiniz. 20 saniyə vaxtınız var. Uğur var. Diqqətlə qulaq asın. Vaxtı buraxaq. Getdi. Kamal Quliyev. Getdi. Cəfər Cabbarlı. Məhəmməd Əmir Rəsulzadə. Üzeyir Hacıbəyə. Bu reallıdır. Reallının nəticəsidir. Niyə tələsirsən? Barcelonalılar burada qanın yiyəndə az mı oldu? Hətta bağlamıram. Nə oldu? Bağlamıram. Nə oldu? Hətta dörd, hələ birini də deyə bilərdim, amma bugün bak, qoymayacağım sənə də. Yəni. Yox, valla, vaxt bitti. Vaxt bitti. Tamam. Vaxt bitti. Dördə dörd. Neçədə necə? Dördə dörd, müthişdir, olur var. Kardeşim, ümumi hesabda mən öndəyəm 2-1. Barca hər zaman öndə olduğu kimi. Olsun. Bugün hesabı bərabərləşdir, sonra Real PSG-sindən danışaq. Yaxşı. Hesab neçə dedi? 2-1 mən öndürəm, 4-də 4 mü oldu? Yox, Hüseynin hesabını denən. Mən sənə hesabı lazımdır. 4-də 4 mü oldu? Hüseynin hesabı nə? Oyuna hesabı neçə? 2-1 Realın qələbəsi. Kamal Quliyev, Cəfər Cabbarlı, Məhəmməd Əmir Rəsulzadə, Zeyrəc Vəb, 4-də 4 düzdür. Daha bir zəngimiz var. Barcelona efirə səsləyirəm, məni tək qoymayın. Alo. Alo. Nə oldu, gözləmədi. Pərviz gedir, bir dənə görüş, Pərviz. Niyə gedirsən? Dur, gəl burası. Sən görüş. Efir qoyub gəlin. Bəli, bəli. SMS-lərimiz var, SMS-lərimizi oxuyum. Emil yazır, salam axşamınız xeyir, necəsiz? Çox sağ olun, yaxşı olasınız. Narıncım yazır. Salam, axşamınız xeyir dostlar, necəsiz? Elnura da salam deyir, biz də sizi salamlayırıq, deyər inşallah. Ayda telefonum xarab olub, elə bunu da həmin xanım yazır. Yəni ki, Gülay xanımdır, dünən də başqa ad altında yazırdı bizə. Deyəsən, bu ad altında idi. Üçə artıq efir qutardı xəbərlərdən, bəli. Ay, ay, qalib olmayın, belə bu cür SMS-lər yazır və WhatsApp-a da yazırlar. Zəngimiz də olacaq, onu da qəbul edəcəyik, WhatsApp-ı oxuyun. Salam, necəsiz? Real 3-1 məğlub olacaq, Barsanın oyunu necə oldu? Aha, Barsanın oyundan xəbəri yoxdur, Realın məğlub olacağını yazırlar. Çox sağ olun, şükürlər olsun, biz yaxşıyıq. Real məğlub olmayacaq, qalib olmasa da ən azından bərabərlik olacaq səfərdə PSG kimi klubla. Hə, bax, o fikrinə razıyam, qulacığım anı, mən o fikrinə razıyam. Hə, qalib gəlməyəcək, hə, o fikrinə razıyam. Qalib gəlməsə belə. Hə, yəni gəlməsə belə. Bəli. Yəni ki, gəlməyəcək. Ya Rabbim, gəlməsin, nə olur. Alo. Alo. Bəy, salam, Bəhruz. Hə, Barsalı görürsən, anında yetişdi. Qardaşım, bu reallılar nə istəyir? Bugün qələbə gözləyirlər. Hansı komandanın gününə qələbə gözləyirlər? Yəni,
Aleyküm salam. Ne diyorsun Bəhruz? Bəhruz hesap söyle. Hesap deyim. PSG'nin qalibiyyəti. Real nəticə bax budur. Yaxşı. Real nəticə budur. Real nəticə mən dünən fikirləşirəm ki, Barsa onun qalibiyyəti. Dünən mən demişdim ki, 1% seçici 99% Barsanın qələbəsi. Və Borussia Dortmund qələbəsini burada bir saat ərzində Elnur hayqırırdı. Mindim ki, Elnur udmayacaq Borussia. Barcelona'nın dünən kifayət qədər vaxtı gətirdi. Barcelona isə oynamadı. Oynamadı. Məsələ deyil. İyi adaptasiya dövrü qardaş. Qardaş, məsələ adaptasiya dövründə Real Madriddir, Barcelona deyil. Sadəcə bir daha o sübut olundu ki, Messi olmasa komanda bərbad vəziyyətdə. Qardaşım, Barsaya oyunda qələbə lazım olsa da qələbə qazanır. Əgər Messi oyunun əvvəlindən və zədə halında olmasaydı, Barcelona 3-1 ya 3-0 ya 2-0 qalib gəlirdi. Valverde oyunu önəmsəsəydi Messini ilk dəqiqədən buraxardı. Niyə oyunu önəmsəmir? Çempionlar Liqasının ilk turudu. Önəmsəmir, bilir ki, qrupdan çıxacaq. Hə, amma Real qrupdan çıxacaq mı? O artıq sual işarəsidir. Yaxşı. Bəhruz qaldı bir kənarda. Bəhruz 20 saniyə. Kim oxuyur? Mən oxuyuram. Barsalı qarşılaşır. Sənə inanıram Bəhruz. 20 saniyə vaxtım var. 2-1 də öndəyəm. Hesabı bərabərləşdirməyək. Uğurlar Bəhruz, getdikmi? Marko Reus. Eldəniz Əzizli. Azər Axşam. Niyazi Əliyev. Sərtab Ərənər. Rinat Dadaşov. Nə baş verdi? Orada bu sözümü oxumadım, çünki təkrar idi. Nə baş verdi? 6-dan 4. Az öncəki dinləyici 4-dən 4 idi. Bəli. Alınmadı. Niyə səhvlər elədin? Eldən Zəzli güləşçi idi. Niyə ona görə ki, Niyazi Əliyev də maestro dedi. Niyazi o Niyazini nəzərdə tutdu. Xeyr, karateristdir bu Niyazi. Biz maestro Niyazini nəzərdə tutdu. Çox böyük şəxsiyyət olub. Bəli. Çox böyük bir. Bəli. Həm bəstəkar, həm dirijorumuz olub. Amma mən ona maestro Niyazi demədim ki, Niyazi Əliyev. Bəli, Niyazi Əliyev dedi. 596-70 Real hələ ki qalibdir. 4-4-ü sən eləmişsən. Bəli, 4-4-ü mən eləmişəm. Real hələ ki qalib. Reallı gəlirkən hesabı bərabərləşdirməyə yaxındı. Reallı qalib gəldi. Hesabı bərabərləşdirməyə yaxındı. Hələ önə keçməyib ki Reallı. Və mənə məsləhət gəlir ki, əsəbləşməyin. Xeyr, mən əsəbləşib eləmirəm. Sağlam rəqabətdir. Sağlam rəqabətdir. Bəli, penalti oldu, Marko Reus vura bilmədi. Zəngimiz qapı tiri və yaxud da bir neçə vəziyyət. Onun Barsaya nə adiyyatı var? Yekunda nəticədən danış. Tamam, zəngimiz var. Terştegen o boyda top qaytardı. Alo. Terştegen çox yaxşı. Və salam. Alo. Salam. Aleyküm salam. Aleyküm, kimdən danışırıq? Namiq danışıram. Hoş geldiniz. Hoş gördük. Namiq bəy. Necəsiz? Necə? Təşəkkür. PSG Real oyunda hesab nə olar? Təbii bəlli, yəni 3-2 Real Madrid. İnşallah. Görən Reallıdır. Realı yenə mənim bəxtimə düşür. Yəni söz deyim, ben Real Madrid. Amma uyğun bir sözlüyün imkan varsa. Realın keçən il zəif vaxtında PSG-nə qarşılaşanda ana deyəcək darmadağın filan təsməkən amma futbol möcüzələri olmalıdır da. Futbol möcüzələri olmalıdır. Real hər dəfə şeydir bir yanadır. Siz Real azarkeşisiniz. Real, bəli, Real. Aydın məsələdir, aydın məsələdir. Neçənci ildən Real azarkeş deyirsiniz? Mən 2008-də təqribən. 11 il. 11 il. 20 saniyə vaxtımız var, bir məsəz paslayırsınız. Uğurlar. Getdik. Antonidan başlayırsınız. Getdik. Antoni Taylor. Salih Bağrov. Mətanə Çikəndəli. Fatih Aksoy. İlham Nami Kemal. Bir cəmi doğru var idi. İlham Nami Kemal. O bəzən televiziyada space-də verilişlər aparıb, ondan jurnalist bildilər onu, amma real bir aktyordur. İlham Nami Kemal böyük aktyorumuz. Bəli, böyük aktyorumuzdur. Və Fatih Aksoy futbolçuydu, Mətan İskəndər Salih Bağırov da aparıcımızdı və Anthony Taylor. Taylor da hakimdir və bugünkü oyunların birinin idarəsini oynayacaq. Əziz dostlar. Təəssüf. Alınmadı. Alınmadı. Daha bir zəngimiz var, vaxt itirmədən qəbul edək, amma alınmadı, dinləyici gözləmədi bizi. 596-71-04 aktivdir. Bəli, 596-71-04 aktivdir və bizim təşəkkürümüz isə New Telecom bizə telefonlar. Bizə yox, daha doğrusu sizlərə telefonlar verir.
əlaqə nömrələrini deyək. 057 422 23 27. WhatsApp nömrəsi 055 422 23 27. Ünvanımız Ağa Nemətullah 90D, Nərmanov metrosunun yanı, Nərmanov parkının üzbəyi, səhər 9-dan axşam 23-ə kimi xidmətinizdəyik. Telefonların nağd alışı buradadır və telefon alan şəxsləri sürprizlər gözləyir. Danışıq kartları, nömrə və danışıq kartları da sizinlə olacaq. Alo! Alo! Salam! Salam! Kimdən danışırıq? İqtisad Emili. Emili? Yox, İqtisadın Emili. Hər hər bir şey var, nə deyir, ləqəbi var. Emili. İqtisad Üniversitetinin Emili. Emili necəsən? Pasajeri al. Heç heç oldu. O yüzden heç kimse yemedi. Məğlub olmadı. Olsaydı heç olacaq. Hə, evdir. Ya heç heç oldu. Hə, amma toy gedəsidir. Emil hansı kluba zəhk işləyir? Barsa. Barsa. Nə, etəc var mı? Kim oxuyur? Mən oxuyuram. Hesabı deyək, hesab almadıq. Pasajeri al. Ucuzacaq. Dəqiq 1-0. 20 saniyə vaxtım var, biri məsələn pas dinən. Uğur var. Getdi. Barış Ardunc. Niki Minaj. Salman Xan. Olcay Şahan. Abdullah Şaiq. Elxan Elatlı. Qardaşım, bir şey söylə. Yazıcı ya, tamam. Abdullah Şaiq nə söylədin? Şaiq. Tamam, nə baş verdi yılda? Amma qong səsi gələndən sonra oxudun. Doğrudan mı? Bəli. Səs az vermişdin, eşitmirəm ki. Tamam, 6-dan 3, amma yenə də eşitmirəm. Azda 4-də 4 eləyən dinləyicimiz. Bəli, bundan sonra əgər yarımçıq o işıqforda belə bir şey var idi. Əvvəlki işıqforlarda sarı işığa keçdiyi halda, yəni keçə bilərsən, yəni o vəziyyətdəsənsə artıq yəni təhlükə yaratmamaq üçün digər xəttə. Yox, mən qorxu hissəm dayanardım. Eşitmədim. Digər xəttə təhlükə yaratmamaq üçün keçə bilərsən və yaxud ki dayana bilərsən. Əslində sarı işığın məqsədi hazırlıq anlamındadır. Bu da belə düşünürəm. Qorxu eşitdi, yəni qalsaq davam eləyə. Bəli. Tamam. Əgər başlamısansa bitir. Tamam. 596-71-0-dır. Aktivdir. 051-500-81-0-7. WhatsApp aktivdir. İdmanda Instagram aktivdir. Pesajı real oyunda hesabına olar. İdmanda 104 dəfə YouTube kanalımız var. Kanalımıza abunə olur. Bütün proqramları oradan izləyə bilərsiniz. WhatsApp-dan bizə təriflər gəlir. Çox sağ olun təriflərə görə. Estağfurullah. Tərifli olanlar sizlərsiniz. Bu idmandanı gözəl edən sizlərsiniz. Doğru. Bizim heç bir özəlliyimiz yoxdur. Doğru. Bugünkü oyunlar haqqında anar xəbərləri də bildirdi. Fikirlərimizi bildirə bilər. Getdi ilaf əvvələ, məndə var, hamısını bir-bir deyəcəm. Məndə də var. Demək, A qrupu, Brügge, Galatasaray, Brügge, təmiz qələbəsi. Mən heç-heçə gözləyirəm. 1-1. Falkoya görə mi? Ümumiyyətlə, Galatasaray inanıram. Düzdür, Brügge güclüdür, amma inanıram Galatasaray. İntervənə necə oda bilmədi, qardaş? Bəlkə də Barcelona ondan arxayınlaşdı. Və yaxud da ki, Dortmund da ondan rahat oynadı. Yəni qrupda vəziyyət hər kəs yəni eynidir. A qrupunu bitirək sonra zəngi qəbul eləyək. Bu PSG Real. PSG Real PSG-nin qələbəsi və yaxud da futbol mərci ilə desə 1x. PSG bu gün uduzmayacaq. Real Madrid də uduzmayacaq. Hətta mən 3 futbolçunun olmamağına. Sən mənə doğru bir şey deyirsən. Real bu gün uduzacaqmı sən? Əgər 3 futbolçu yoxdursa Real uda bilər bu. Hə, elə deyirlər. Mbappé və Cavani dəqiq zədə oynamayacaq. Neymar isə ümumiyyətlə nə bu oyunda nə də qalsın oyunda oynamayacaq. Udmalıdır. Başqa bir şey. Niyə udmalıdır? Udmalıdır. Yox. Real Madrid udmalıdır. Alo. Salam, bəy, kimlə danışırıq? Nisə, necəsiz? Təşəkkürlər. PSG Real. Rüfət, rüfət. Niyə nifrətim var, Nüsrət? Nə komandanı? Hə, Barsalısan. Öz adamımsan. Tamam. Hesab deyək, dəqiq hesab. 3-0. 2-1 PSG. Bildin ya Cefri Boşu'da 3-0 desə, yəni maraqlı olar. Sən tamam. Söylüyorsan, mən söylüyorum. Mən söylüyorum, o zaman Rüfət kardeşimiz çempion. Nüsrət. Bar salır yavrum əlinə düşüb. 20 saniye vaxtım var, bilməsən pasitlərini uğurlar. Yox, heç bir, təbii ki, burada problem edir. Yarışma, yarışma. Tamam. Gökhan'dan başlayalım. Getdik. Başla. Gökhan Tepə. Mirvahid Dilbazi.
Mile Akruz. Mövlud Erdinç. Əhməd Mustafayev. Kim? Musiqiçi. Tamam ya. Bəli, qəbul etsə də bir şey yaramır. Bəli, qəbul etdi, etmədi. Etmədi əslində, musiqiçi deyil, müğənnidir. Musiqiçidir təbii, amma biz ümumi ad demədik ki, futbolçudur. Və yaxud da musiqiçidir, belə bir şey olmasın. 5-dən 0. Doğru mu? Bəli, bu Barsadır. Ya, qardaşım, ya. Bu Barsa. Ya, yo, bir şey deyim. Məsələn, Əhməd Mustafayev demədi ki, həkim. Musiqiçi bu adam musiqiçidir. Bəli, musiqiçi. Gitara çalır. Əlbəttə. Eyni zamanda gitara çalırmış. O zaman musiqiçidir. Tamam, o zaman qəbul etdik. 5-dən 1. Böyük nəticə. Ya, təbii ki, bunlar bir zarafatdır. Sıra sizdədir. 596-71-04-də aktiv qalanızda 4-4-4 deyilən Hüseyin bəydir mi ismi? Kim idi 4-4-4? Hüseyin bəydir. Hüseyin bəydir. Reallı Hüseyin bəy. Reallı Hüseyin bəy. Anonsumuz var, Anar. Az sonra buradayıq. Siz mavi telefon uğrunda yarışa qoşulmaq istəyirsə, sadəcə 596-71-04-də yığın 20 saniyə vaxtınız var. Sizə seçilmiş əsərləri söyləyir. O kimdir yaşında, kim olduğunu isə siz deyirsiniz.